Qazaxın 4 kəndinə gedən yol bir qrup erməni tərəfindən bağlanıb. Ötən gündən etibarən Azərbaycan və Ermənistan arasında dövlət sərhədinin delimitasiyası və sərhəd təhlükəsizlik məsələləri üzrə komissiyanın qərarından narazılıq əlaməti olaraq avtomobil yolunda başlanan etirazlar gecə boyunca davam edib. Blokadada olan ərazidə gecə sakit keçib. Ərazidə tonqallar qalanıb. Bir gün əvvəl qırmızı beretlilərin ora getməsi barədə məlumat daxil olub. Bu barədə Ermənistan mətbuatı yazır. Polis yolu açmağa çalışsa da alınmayıb, nəticədə qarşı durma yaşanıb. Sözü gedən təxribatçılar Başnazirin müavini, Delimitasiya Komissiyasının rəhbəri Miger Qriqoryanla görüşmək istəyiblər. Təzyiqlərə baxmayaraq, Ermənistan-Gürcüstan dövlətlər arası yolu kəsən etirazçılar ərazini tərk etmirlər. Qeyd edək ki, yol bir neçə gün əvvəldə bağlanmışdı, lakin bazar günü Milli Təhlükəsizlik Xidmətinin qoşunların çıxarılması üçün ərazini minalardan təmizləməyə çalışmasından qəzəblənən təxribatçılar yenidən etirazlara başladılar. Erməni mətbuatının məlumatına görə Miger Qriqoryan sözü gedən əraziyə getməkdən imtina edib. Kənd başçıları ilə görüşün İrəvanda keçiriləcəyi deyilir. Aprelin 19-da Azərbaycanla Ermənistan arasında dövlət sərhədinin delimitasiyası və sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyalarının 8-ci görüşünün nəticələri tərəflərin regional maraqlarını təmin etdi. 4 qeyri-anklav kənd, Bağani Sayrım, Aşağı Əskipara, Xeyrimli, Qızılhacılı kəndləri Azərbaycana qaytarılır. Razılığa əsasən delimitasiya prosesi məhz həmin ərazilərdən başlanacaq. Qeyd etmək yerinə düşər ki, erməni istehkamçılar Aşağı Əskipara kəndində Müqəddəs Məryəm kilsəsi ilə bitişik ərazilərdə sərhədləri dəqiqləşdirmə məqsədi ilə minalardan təmizləmə işlərinə başlayıblar. Azərbaycanla delimitasiya nəticəsində yeni sərhəd Ermənistan tərəfinin nəzarətində qalacaq, kilsənin yaxınlığından keçəcək. Hazırda orada 20-25 istehkamçı işləyir. Azərbaycana təhvil veriləcək kəndlərə soxulan silahlar ələ keçirilib. Dəstə üzvləri Noyemberyan rayonunun polis şöbəsinə aparılıb. Ekspertlərin qənaətinə görə etiraz dalğası Azərbaycan və Ermənistan arasında münasibətlərin gərginləşdirilməsinə hesablanıb. Burada iki siyasətçilər diqqət çəkir. Birinci siyasətçilər ondan ibarətdir ki, Ermənistanda Azərbaycana qarşı ərazi iddialarını və neofaşizmi həyatının, nəinki ideologiyası həyatının mərkəzinə qoyan müəyyən siyasi dairələr var ki, onlar Qazaxın 4 kəndinin qaytarılması və Azərbaycan ilə Ermənistan arasında delimitasiya məsələlərində irəliləyişlərin əldə edilməsindən ciddi formada narahatdırlar və bu narahatlığı özlərinin varlıq probleminə çeviriblər. İkinci məsələ isə ondan ibarətdir ki, mən hesab edirəm ki, o sakinlərin aksiyalarında Paşinyan hakimiyyət də maraqlı tərəf qismində iştirak edir. Çünki Nikol Paşinyan daxili erməni auditoriyasına və həmçinin xaricdəki erməni lobbisinə mesaj ünvanlamağa çalışır ki, güya ona bölgələrdə çox ciddi etirazlar var və o bütün bu etirazlar fonunda delimitasiya və sülh üçün irəliləyiş olsun deyə Qazaxın kəndlərinin qaytarılmağı ilə bağlı qərar alıbdır. Azərbaycan istisnasız hər zaman proseslərin diplomatik yolla həllində maraqlı olub. Ermənistansa qeyri-konstruktiv mövqe ilə seçilib. İndi səldə olunan razılıq müəyyən mənada tərəfləri sülhə bir addım daha yaxınlaşdırır. Buna mani olmaq istəyən qüvvələr isə ciddi səylə prosesi uzatmağa çalışır. Son nəticədə bu hərəkətlər Cənubi Qafqazda sülh və sabitliyi pozmaq yolunda əlavə çətinliklər yaratsa da, bölgədə sülhün bərqərar olmasına mane ola bilməyəcək.